Balakən İdman Məktəbləri arasında 8-ci Respublika oyunlarının sərbəst və Yunan-Roma güləşi idman növü üzrə final mərhələsinə ev sahibliyi edir. Azərbaycanın dövlət müstəqilliyinin bərpasının 25 illiyi münasibəti ilə keçirilən yarışda çıxış edənlər bildirib ki, ölkəmizdə idmanın bütün növləri, o cümlədən güləş sürətlə inkişaf edir. Azərbaycanın dövlət himni səsləndirilib yarışlara start verilib. Gənclər və İdman Nazirliyinin, Azərbaycan Güləş Federasiyasının və Balakən rayon Gənclər və İdman İdarəsinin birgə təşkilatçılığı ilə keçirilən yarışda 2004-2006-cı il təvəllüdlü idmançılar mübarizə aparıblar. Turnirdə Azərbaycanın 47 şəhər, rayon və idman klublarından 200 ədək güləşçi 16 çəki dərəcəsində birinciliyi uğrunda mübarizə aparır. Belə yarışların keçirilməsi ilk öncə Azərbaycanda kütləviliyə nail olmaq, yetişməkdə olan gənc nəslin sağlam düşüncəyə, sağlam təfəkkürə, sağlam dünya görüşünə, sağlam həyat tərzinə malik olması üçün maksimum əməyimizi sərf etmək. Çünki bildiyiniz kimi, Azərbaycan bugün idman ölkəsi kimi dünyaya səs salıb. Avropa oyunlarından sonra ümumiyyətcə Azərbaycan tək Avropa dövlətləri arasında, yox, dünya dövlətləri arasında əks səda verdi ki, bu Azərbaycanda idmana böyük qayğı var, böyük dəstək var. Bizim də borcumuzdur ki, yetişməkdə olan gənci dünya Avropa Olimpiya oyunlarını hazırlayaq və Azərbaycan bayrağı daim yüksəklərdə olsun.